Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Xaçmaz Regional Mədəniyyət İdarəsi, Şabran rayon Heydər Əliyev mərkəzi. Muzeylər günü. Hər il mayının 18-i dünya ölkələrində beynəha muzeylər günü kimi qeyd olunur. Beynəha muzeylər şurası tərəfindən haqqlar arasında mədəni mübadilə və əməkdaşlığın inkişafına kömək məqsədi ilə təəssiz olunmuş bu bayram hər il müxtəlif deviz altında keçirilir. Bu il Beynəlxalq Muzeylər Günü Muzeylərlə bərabərlik üçün müxtəliflik və inklüzivlik mövzuna həsr olunub. Beynəlxalq Muzeylər Günü 1977-ci ildə təsis edilib. Bu günün məqsədi muzeylərin cəmiyyətin həyatında nə dərəcədə mühüm rol oynadığını göstərməkdir. Bu bayram qədim tarixə və zəngin mədəniyyətə malik Azərbaycanda da geniş miqyasda qeyd edilir. Ötən əsrin 30-cu illərindən etibarən bir-birinin ardınca mahiyyətinə görə müxtəlif təmayüllü dövlət, memariyal, səyyar, ədəbiyyat, incəsənət, tarix, musiqi, qoruq, teatr muzeyləri yaradılıb. Sonrakı illərdə Azərbaycanda yeni muzeylər fəaliyyətə başlayıb. Təəssüf ki, neçə neçə tarixi abidə və muzeylərimiz ötən əsrin 90-cı illərində Erməni işğalçıları tərəfindən qarətlənib və dağıdılıb. Hal-hazırda ölkəmizdə 200-dən çox muzey fəaliyyət göstərir və onların ekspozisiyaları Azərbaycançılığın məfkurəsini uğurla təbliğ edirlər.